Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Saxırdalanda belə bir iki otaqlı mənzil çəkib təqdim edirəm. Hal-hazırda mənzilimizin giriş hissəsindəyik. Bura mənzilimizin giriş hissəsidir. Gördüyünüz qapı mənzilin giriş qapısıdır. Burada yerləşir mənzilimizin hamam tualeti. Deməli, mənzilimiz iki otaqlıdır. Gördüyünüz kimi tam təmir olunub. 8 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Binada lift mövcuddur. Burada yerləşir evimizin otaqlarından biri. Deməli, mənzilimiz 50 kvadratdır. Qiymət 55 min manatdır. Real müştəriyə endirim olunacaq. Bura evimizin qonaq otağıdır. Bu otaqlarda kombi xətti çəkilir. Gözəl səliqəli evdir. İşıqlı evdir. Burada isə yerləşir mənzilimizin mətbəxi. Belə bir mətbəxi var. Bir daha təkrar edirəm. Mənzilimiz 8 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 50 kvadratdan ibarətdir. Qiymət 55 min manatdır. Starter qiymət real müştəriyə indirim olacaq. Burada isə yerləşir mənzilimizin eyvanı. Belə bir qırda eyvanı var. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gəlir, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, var olun.